Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev hazırda bizimlə bağlantıdadır. Elşad müəllim, salam. Vəfa xanım, sabahınız xeyir. Elşad müəllim, təəssüflər olsun ki, gecə saatlarında həmin o görüntülər yayıldı və görüntülərdə bəzən biz vuruladıq artıq bunu. Uşaqların üzləri açıq görüntülərdə var idi. İstərdim ətraflı məlumatı sizdən alaq. Nə baş vermişdi, araşdırma nə yerdədir? Bizdə olan məlumatlara əsasən artıq ifadələr də alınıb və bu istiqamətdə Daxili İşlər Nazirliyi ciddi işə başlayıb. Buyurun, son məlumatları sizdən alaq. Bu video görüntülər yayılmazdan əvvəl bu barədə Daxili İşlər Nazirliyində müvafiq məlumatlar və video görüntülər təqdim olunmuşdu və dərhal adiyyəti üzrə nəzarətə götürülmüş müvafiq tədbirlərin həyata keçirilməsi ilə bağlı tapşırıqlar verilmişdi. Xüsusi olaraq diqqətə çatdırım ki, həmin məsələ ilə bağlı psixiatrik ekspertiza, eləcə də məhkəmə tibbi ekspertiza dərhal təyin olunub və hazırda iş üzrə toplanmış materiallar aidiyyəti üzrə ərazi polis orqanının istintak şöbəsindədir və araşdırmanın nəticəsindən asılı olaraq əmələ hüquqi qiymət verilməsi təmin olunacaqdır. Əlbəttə, təkcə şagirdlər yox, eləcə də həmin şagirdlərin valideynləri də aidiyyəti üzrə dəvət olunmuş, izahatları alınmış. Cəmiyyəti bu məsələ nə qədər narahat edibsə, Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyini də bu məsələ bir o qədər narahat etmişdir. Bir hadisə xüsusilə bu hadisənin ümumi baş verməsi ilə aparılan təhlillər onu göstərir ki, cəmiyyətin hər bir üzvü məktəbi, müəllimi qorumalıdır. Cəmiyyət olaraq müəllimə, məktəbə mənəvi dayaq olmalıyıq ki, hər hansı negativ hal yarandıqda tək ictimai dəstək yox. Eləcə də məktəbin, müəllimin özünün təsir etmə funksiyası olsun. Bu funksiyonluq cəmiyyətin gələcəyi ilə, təhsillə həm də əlaqəli deyil. Bütövlükdə bizim hər birimiz cəmiyyətdə baş verən negativ hadisələri əgər etinasız yanaşmırıqsa, ümumilikdə cəmiyyətin hər bir üzvü də öz övladına qarşı münasibətdə etinasızlığa, laqeydliyə yol verməməlidir. Çünki bu gələcəkdə daha ağır fəsadlara, daha ağır hadisələrə səbəb ola bilər. Bütövlükdə diqqətə çatdırım ki, Azərbaycan Respublikasının bütün ərazilərində, orta ümumi təhsil məktəblərində polis əməkdaşları tərəfindən müvafiq tədbirlər planına uyğun olaraq gündəlik iş aparılır. Narkotik vasitələrin qanunsuz dövriyyəsi, eləcə də erkən nigah, negativ hallar, sosial şəbəkələrlə bağlı və nə qədər cəmiyyətdə müşahidə etdiyimiz negativ hallar varsa və bunlar bizim məktəblilər, az yaşlılar, yetkinlik yaşına çatmayanlar, zərər çəkmə ehtimalı varsa bunlarla bağlı iş aparılır. İndiyə qədər 500-dən artıq təkcə bu il məktəblərdə görüşürüz. Eləcə də Azərbaycan Respublikasının Daxili İşlər Nazirinin Polis Akademiyasının xətti ilə Respublikamızın regionlarına ezam olunan müəllimlər, polis əməkdaşları, yerli polis əməkdaşları ilə bircə bu işləri təşkil edirlər ki, bugün cəmiyyətdə cəmiyyətin gələcəyi olan gənclərimiz, azyaşlı övladlarımızın təhsillə bağlı problemləri olmasın. Qaldı ki, bu məsələ ilə bağlı bütün zəruri tədbirlər görülür və bir mənalı şəkildə diqqətə çatdırırıq ki, bu sosial şəbəkədə yayılan həmin görüntülər, yəni negativ hal kimi kütləvi şəkildə paylaşılmaması üçün vətəndaşlar heç olmasa üzərlərinə düşən odur ki, bunu kütləvi yaymasınlar. Çünki müvafiq olaraq bu tədbirlər görülür, adəti dövlət qurumları bu işlərlə məşğuldur və əgər bu informasiya nə qədər çox tirajlanırsa və bu həm də bir dırnaq arasında desə nümuniyə çevrilə bilər. Bu hüquqi dildə desək presidentə çevrilə bilər. Və bu presidentin, bu nümunənin yaranmaması üçün və aydındır ki, burada negativ hal var və həmin uşaqlar arasında baş verən hadisə qəbul olunmazdır və burada səbəb, şərait nədirsə araşdırmanın gedişində bunlar hamısı aydınlaşdırılacaqdır. Və bundan başqa bu işin gediş haqqında, ümumi istintaqın gələcəyi nəticə,
ekspertizanın, qanunvericinin tələblərinə isə tətbiq olunmaqla yanaşı, həm də təhlillər aparılacaq. Aidiyyatı dövlət qurumlarına bu barədə müvafiq məlumatlar göndəriləcək və iş prosesinə həmin təhlildən gələn nəticə daxil olacaq ki, məktəblərlə işdə daha hansı işlər görülməlidir. Və bütün işdə bu günləri tapşırıq ondan ibarətdir ki, bu negatif halların gələcəkdə təkrarlanmaması üçün hər bir vətəndaş, hər bir sosial şəbəkə üzvü, cəmiyyətin hər bir üzvü diqqətli və məsuliyyətli olmalıdır. İndi baxın, bir şagirdin, bir məktəblinin, bir yeni yetmənin etdiyi bu negatif əməl və burada aşkar görünür ki, 3 nəfərdirlər. Və burada ailə üzvlərini də özü ilə bərabər məhrumiyyətə düşar edir. Və valideynləri, qohumları əziyyət çəkir. Və bunu bu cəmiyyətə anlatmaq lazımdır ki, bir uşağın yol verdiyi nöqsan, xəta, inzibati olmağından asılı olmayaraq, cinayət olmağından asılı olmayaraq, bütün ailəni, qohumları özü ilə bərabər məhrumiyyətə düşar edir. Və bundan tək o uşaqlar zərər çəkmir. Eləcə də onun qohumları, yaxınları, ailə üzvləri əziyyət çəkir. Bu Məlim, kompleks halda yanaşılmalıdır bu məsələlər. Elşad Məlim, buyurun. Bir məqama toxumağını istərdim, qısa da olsa. Həmin o xanım əməlindən sonra öz WhatsApp statusunda paylaşım etmişdi və daha sonra yazmışdı ki, bəli, mən bilirəm ki, polis görsə bu cinayətdir və heç bir peşman deyiləm və s. kimi ifadələrdən səsləndirmişdi və daha sonra da lovğa şəkildə, yəni, özündən razı şəkildə, peşman olmayacaq bir şəkildə paylaşım etmişdi. İstərdim bir növ çağırış edəsiniz ki, biz artıq qeyd edirik ki, təəssüflər olsun ki, görüntülər yayılıb. Lakin bu görüntüləri kimsə təkrarlamaq istəyər və yaxud da yeni yetmələrdir, belə deyə, yaşlarının o dönəmidir. Bu hadisələr baş verdiyi halda Daxili İşlər Nazirliyi tərəfindən həmin şəxs də daxil olmaqla, valideyni daxil olmaqla hansı hüquqi cəhətdən prosedur gözləyir onları? O məktəbli ilə bağlı. Bəli, ümumilikdə xoşa gəlməz hal baş verdiyi şəkildə. Yersiz, lüzumsuz, faydasız və bir gəncə, bir Azərbaycan yeni etməsinə yaraşmayan ifadələrdir və bu ona deyilib, izah olunub və o da bu əməlində peşman olduğunu bildirir və bunun ağır nəticələrə səbəb olacağını düşünmədiyini bildirir. Amma bu tutaq ki, ehtiyatsızlıq, ehtimasızlıq onu hansısa formada məsuliyyətdən azad etmir. Burada valideynin də hansı formada rolu var, uşaqlarına nəzarət edib, nə qədər edib və bütün bunlar hamısı araşdırma predmetidir. Ümumiyyətlə, cəmiyyətimiz olaraq bir mənalı şəkildə cəmiyyətin hər bir üzvü bilməlidir ki, Daxili İşlər Nazirliyi tərəfindən bu sahədə və digər sahədə hansısa negativ hal aşkarlandıqda onunla bağlı qəti tədbirlər görülür ki, bu gələcəkdə ağır fəsadlara səbəb olmasın. Və cəmiyyətin hər bir üzvü bunu bilməlidir ki, polis orqanlarında çalışan əməkdaşlar rastlaşdığı, daxil olan hər bir məlumata özünün, övladının başına gələ biləcək hadisə kimi yanaşır. Və çünki bütövlükdə cəmiyyət olaraq biz negatif hallara qarşı birgə mübarizə aparmalıyıq. İndi baxırıq, təhlil edirik sosial şəbəkələrdə, yazırlar ki, məktəb belə, müəllim belə. Bəs bunu yazarkən niyə düşünmürlər ki, vətən müharibəsində zəfər qələbəsi ilə başa çatan, o döyüşlərdə iştirak edən, qəhrəmanlıq nümunəsi göstərən, şəhidlik zirvəsinə uzalan o oğullar Azərbaycan məktəbində yetişməmişdi, onu o müəllimlər hazırlanmamışdı. Ona görə burada kim hansı bucaqdan bu məsələyə baxmaq istəyirsə, baxsın. Amma həqiqət ondan ibarətdir ki, bütövlükdə bu cəmiyyətdə kütləvi xaotik və kütləvi hal alan hal deyil, president deyil. Ona görə biz hadisələrə daha müqtədir formada yanaşmalıyıq ki, bu Azərbaycanda bu hadisələr təkrarlanmasın. Təşəkkür edirik, Elşad Məlim. Olmamalıdır bu hallar. Təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun ki, efirimizə bağlandınız və suallarımızı cavablandırdınız. Qeyd edim ki, hazırda bizimlə birbaşa bağlantıda Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev idi və dünən sosial şəbəkələrdə yayılan həmin görüntülərlə bağlı az yaşlıların
digər yoldaşına qarşı törətdiyi cinayət, bunu adlandıracağım cinayətlə bağlı ən son məlumatları bizə ötürdü və Daxili İşlər Nazirliyində hazırda ifadələr alınıb, araşdırma aparılır. Təbii ki, biz də prosesi diqqətdə saxlayacağıq və ətraflı məlumat isə çatdıracağıq.